Və üçüncü tövsiyədə Allah təala buyurur ki, "Əllə təqtulu əvladakum." Yəni evlatlarınızı aclıq qorxusundan, kasıblıq qorxusundan, ruziyə görə öldürməyin. Allahdan qorxun, yəni onların da ruzisini verən mənəm, sizin də ruzinizi verən mənəm. Hər kəsin ruzisi ayrıdır. Və dördüncü tövsiyədə Allah təala buyurur ki, münkər işlərin, fahiş işlərin gizli və aşkarına yaxınlaşmayın. Və beşinci tövsiyədə Allah təala buyurur ki, Allahın haram etdiyi nəfsi öldürməyin. Yəni heç bir nəfsi öldürməyin haqsız yerə, zülmlə. Bu istər mömin olsun, istər kafirlərin növlərindən muahhəd olsun, zimmi olsun, müstəmin olsun, fərq etməz. Və altıncı tövsiyədə Allah təala buyurur ki, yetimin malına yaxınlaşmayın. Yetim kimə deyilir? Atası həddi buluğa çatmayan halda atası dünyasını dəyişən uşaq yetim sayılır. Yəni o uşaq ki, atası dünyasını dəyişib və o həddi buluğa çatmayıbsa artıq yetim hökmündədir. Ona görə onun malına da toxunmayın, əksinə onun malını, yetimin malını qoruyun. Hətta həddi buluğa çatana qədər, həddi buluğa çatandan sonra, rüşd yaşına çatandan sonra o malı onun özünə qaytarın. Və 7-ci tövsiyədə Allah təala buyurur ki, "Awful keylə vel mizana bil qist." Ölçüdə, tərəzidə aldatmayın, ədalətli olun. Yəni alanda da, satanda da tərəzidə, ölçüdə aldatmayın, çəkidə aldatmayın. Və 8-ci tövsiyədə Allah təala buyurur ki, "Və izə qultum fa'dilu və law kana zal qurba." Yəni sizə deyəndə ki, ədalətli olun, bu ədalətlilik hər kəsə aiddir. Ən yaxın qohumun olsa belə, uzaq da olsa belə fərq etmir. Hər kəsə qarşı ədalətli olun sözdə və əməldə. Və 9-cu tövsiyədə Allah təala buyurur ki, "Və bi əhdillahi awfu." Allaha verdiyiniz əhdlərə vəfalı olun. Və əhd pozmaq qadağandır, bilirsiniz. Nifaqın əlamətlərindəndir əhdi pozmaq. Ona görə Allaha verdiyiniz əhdlərə vəfalı olun. Və 10-cu tövsiyədə Allah təala buyurur ki, "Və enne hada sirati mustaqimen fettabi'uhu." Bu mənim doğru yolumdur. Ona tabe olun. "Və la tettabi'us subula." Ondan qeyri yollara isə tabe olmayın. "Fetefaraqa bikum an sabili." O yollar sizi mənim yolumdan ayıracaq.